Azərbaycan bolşeviklərinin 17-ci qurultayının qərarlarından ruhlanan Mingəçevir su elektrik stansiyasının qurucuları gündən günə daha artıq sayıl işləyirlər. Sovet adamlarının təbiyyətlə apardığı gərgin mübarizənin nəticəsində bu yaxınlarda kocaman Kür çayı öz axını dəyişəcəkdir. Mingəçevir simasını gündən günə dəyişir. Onun qurucuları fərakəcəsini işləməklə bu əzəmətli tikintini vaxtından tez başa çatdırmağa çalışırlar. Ötən əsrin 40-cı illəri. İkinci Dünya müharibəsindən qələbə ilə çıxmış ölkə. İndi bu ölkəni yenidən qurmaq, resursları bərpa eləmək, insanlara çörək vermək, məmləkəti ayağa qaldırmaq lazımdır. Qərarı alınır ki, Cənubi Qafqazın ən böyük su elektrik stansiyası burada, Kürün sahilində salınsın. 1945-ci ildən ərazi nəhəng tikinti meydanına çevrilir. Ölkənin ən təcrübəli mütəxəssisləri bura göndərilir. Qafqaza işıq lazım idi. Bu işığın vətəni heç şübhəsiz Azərbaycan olacaqdı. Tikintiyə cəlb olunan minlərlə insanı yaşayış yeri ilə, zəruri infrastrukturla, həyatı vacib obyektlərlə təmin eləmək lazım idi. Kürün bomboz sahillərində yeni bir yaşayış məskəni salınır. 1948-ci ildə Mingəçevirə şəhər statusu verilir. Ölkənin başqa yerlərindən tamamilə fərqli bir şəhər yaranır. Gənclər şəhəri. Həm də daha beynəlmiləl, daha müasir. 1954-cü ildə Mingəçevir su elektrik stansiyası tam gücü ilə işə başlayır. Bakıdan 288 kilometr aralıda bir şəhər var. Ana Kürün bol suyunu işığa döndərən sənaye şəhəri Mingəçevir. İnzibati ərazi vahidi kimi Mingəçevir gənc şəhər sayılsa da, tədqiqatçılar iddia edirlər ki, bu yaşayış məskəninin tarixi lap qədim dövrlərə gedib çıxır. ...1935-ci ildə ilk ekspedisiyalar Mingəçevirə gəlmiş, ancaq İkinci Dünya müharibəsi araya düşdüyü üçün fasilə verilmiş, 1948 və 53-cü illər arasında Mingəçevirdə Salih Qazıyın rəhbərliyi altında qazıntılar aparılmışdır. Bu qazıntılar zamanı 4 təbəqəli sivilizasiya aşkarlanmışdır. Qeyri-rəsmi məlumatlara görə 16.000, rəsmi məlumatlara görə 7.500-dən çox eksponatlar aşkarlanmışdır. Övliyə Çələbinin, yəni hansı ki, həm Avropa tarixçiləri, həm dünya tarixçiləri onun səyahətnamə kitabını əsas kimi götürürlər. Həmin kitabda Mingəçevir barəsində ətraflı məlumat verilmişdir. Mingəçevirdə emalatxanaların, dulusçuların, məscidlərin, hamamların, ticarət mərkəzlərinin olduğu qeyd olunur. Maşın təmiri bir sexi tikirdik. Orada maşınların təmiri üçün yamalar qazılırdı. Orada böyük bir küp var idi. Küpün ağzı gillə suvanmışdı. Yavaş-yavaş onu dağıtdıq, gili çıxartdıq. İki skelet çıxdı içərisindən. Onlardan biri qadın, biri isə kişi cinsi idi. Burada yaşayan insanlar, əgər ər ölərsə də, arvadı da onun yanına dəfn edərlərmiş. O qəbirlərin tapılması dəlalat edir ki, bu 2-3 əsrə gedib çıxır. Deməli, 5000 ilə yaxın Mingəçevirin yaşı olur. Tikinti ilə bağlı qazıntı işləri aparılan zamanı aydın oldu ki, Mingəçevirdə eramızdan əvvəl qədim dövrə aid olan yaşayış məskəni mövcud olmuşdu. Aparılan arxeoloji tədqiqat işləri burada təxminən eramızdan əvvəl 4-3 minilliyə aid olan maddi mədəniyyət nümunələrinin tapılması ilə nəticələndi.
Bugün həmin maddi mədəniyyət nümunələri həm Azərbaycan Milli Tarix Muzeyində, eyni zamanda Mingəçevir şəhərindəki Tarix Muzeyində də saxlanılır. Məs Mingəçevir ərazisində küp qəbirləri aşkar olmuşdur. Burada tapılan maddi mədəniyyət nümunələri bunlar üçün bir sübutdur. Sovet tarixşünaslığı Qafqaz Albaniyasında, Mingəçevirdə, Azərbaycanda bu tarixə abidələrin mövcud olmasını, belə deyək ki, reallıqla qəbul edə bilməzdi. Bunlar öz tarixi yaşlarını 2000-ci illərə aparan erməni tarixşünaslığını mifini alt-üst edə bilərdi. Bu və ya digər səbəblərdən Sovet tarixşünaslığı Mingəçevirdə dünya tarixi səviyyəsində olan bu eksponatların yayılmasına, təbliğinə o qədər də maraqlı olmamışdır. ...1953-cü ildə su elektrik stansiyası tikilib qutardıqdan sonra onu yoxlama prosesi getdi. Və bizə məlumat verildi ki, hər bir ailə yaşadığı evdən çölə çıxsınlar. Ona görə ki, bu keçmiş turbaza indi orada yerləşir, o dağı partladırdılar. Mingəçevir şəhərinə isə biz köçüb gələndə, 53-cü ildə hər evə bir maşın zənit idi. Kin, təcili köçürmək lazım. Bir dəfə buranı yoxlama məqsədi ilə bağladılar, 5 dəqiqənin üstündə kəndi su bastı. Ondan sonra bizi köçürdülər 53-cü ilin mart ayında. Kimi martda gəldi, kimi apreldə gəldi, o kövər olan yerlərdə gəldi. Və gəldik bura, burada məskunlaşdıq. Əslində, bu ərazidə Mingəçevir adlı şəhərin salınması haqqında heç bir fikir yox idi. İlk öncə nəzərdə tutulmuşdu ki, su elektrik stansiyası tikiləcək və bundan sonra burada çalışacaq texniki heyət üçün yardımçı binalar inşa olunacaqdı. Amma hadisələr elə oldu ki, şəhər sanki özü-özünü yaratdı. O devrin ağsaqqalları dediyinə görə, bura birinci dəfə İsveçrədən gəlib iki varlı adam, həmin günün kəsildiyi sahədə, o dar yerdə, baxıblar ki, burada su elektrik stansiyası qurmaq olar. Belə bir layihə 20-ci əsrin 20-ci illərindən var idi. Müəyyən bir müddət ərzində bu ərazidə hidrotexniki layihələr istiqamətində axtarışlar aparılır və nəhayətdə qərara alınır ki, 1939-cu ildə Köçay üzərində Mingəçevir su elektrik stansiyasının inşasına başlanılsın. Lakin 2-ci Dünya müharibəsinin başlanması su elektrik stansiyasının tikintisi ilə bağlı olan hazırlıqların yarımçıq saxlamaq məcburiyyətində qoydu. Və 1945-ci ilin aprel ayında yenidən Kürçay üzərində belə bir stansiyanın tikinti işləri yenidən bərpa olundu. Burada böyük tikinti işləri getdi. Sif də işləyirdi 5000 nəfər. Səfərbər olmuş insanlara zemlyanka deyirdilər o vaxtı. Yer altında qazırdılar, xırda-xırda evlər tikirdilər üstlərində. Tonla örtü, sonra torparlırlar ki, insanlar orada yaşasın. Çünki burada bir elə insanı yerləşdirmək çox çətin idi. Tarixdə də qeyd olunur ki, Mingəçevirin tikintisində 2-ci Dünya müharibəsində əsir alınmış Alman əskərləri də iştirak etmişdir. Məsələn, mən xatırlayıram yaşlı insanlarımızın söhbətlərindən, o Almanların onların baraklarda yaşaması,
Alman generallarının burada mühəndis qismində fəaliyyət göstərməsi, onların o indiki körpü var, o dəmir yol körpüsünü, onu da həmin o Alman mühəndisləri, Almanlar salıblar. Mezarlıq Boz dağının ətəyində salınmış Alman məzarlığıdır. Böyük Vətən müharibəsi zamanı Alman əsirlər Kür çayı üzərində Mingəçevir şəhərinin salınmasında yaxından iştirak etmişdilər. 1945-ci ildə Mingəçevir su elektrik stansiyasının tikintisi zamanı 20 min işçi qüvvəsi iştirak etmişdir. Su elektrik stansiyasının tikintisinə rəhbərlik etmiş İslam İslamzadənin təşəbbüsü ilə Sibirdən sürgündən 10 min Alman əsiri gətirilərək su elektrik stansiyasının tikintisində çalışmışlar. Gördüyünüz bu fotoşəkillər Alman qəbirləri üzərindən götürülmüşdür. Vaxtı ilə onların evlatları ziyarətə gəlmiş və burada qoyub getmişlər. Biz də bunların, bu fotoların itməməsi üçün, tarixə düşməsi üçün muzeyimizə gətirib və gələn qonaqlara nümayiş etdirik. Noyabr ayının 11-də Mingəçevir şəhər statusu aldı. Yeni sosial infrastrukturlar yaradıldı. Eyni zamanda əhalinin sayı ildən-ilə artmağa başladı. 1950-60-cı illərdə isə Mingəçevirdə yeni sənaye müəssisələri istifadəyə verildi və bu sənaye müəssisələri nəinki respublikada, o cümlədən Mingəçeviri bütün keçmiş ümumi ittifaq səviyyəsində tanıtdı. Və bundan sonra Mingəçevirdə 1971-ci ildə dövlət elektrik stansiyasının tikintisinə başlanıldı. Əslində, belə bir stansiyanın tikintisi barədə 1958-ci ildə qərar verilmişdi. Amma nədənsə bu qərar kağız üzərində qalmışdı. Xüsusilə də elektrik stansiyasının həmin dövrdə Azərbaycanda yox, daha çox Ermənistan SSR və Özbəkistan SSR-də tikilməsinin tərəfdarları daha çox olmuşdu. 1971-ci ildə məhz Heydər Əliyevin bu məsələyə xüsusi münasibəti ilə belə bir stansiyanın Mingəçevirdə tikilməsi barədə qərar qəbul olundu. Bu stansiyanın Mingəçevirdə tikilməsi üçün hər cür şərait var idi və nəhayətdə 1971-ci ildə elektrik stansiyasının tikilməsi haqqında qərar qəbul olundu və 1974-cü ildə bu layihənin reallaşdırılmasına başlanıldı. Və 1981-ci ilin oktyabr ayında elektrik stansiyasının ilk bloku istifadəyə verildi və blok istifadəyə verilən zaman Heydər Əliyev özü də şəxsən bu blokun açılışı münasibəti ilə Mingəçevir şəhərinə gəlmişdi. Azərbaycanda rəhbər olan zaman stansiyanın birinci bloku istismara verildi 1981-ci ildə. Və ondan sonra Heydər Əliyev Moskvada, Politbüroda fəaliyyətlər başlayanda və Nazirlər Sovetinin birinci müavini vəzifəsində çalışanda daim gözü Azərbaycanın üstündə idi və bu stansiyanın tikintisinə xüsusi əhmiyyət verirdi və onun fəaliyyəti nəticəsində qalan 7 blok da inşa edilmişdir. Müstəqilliyimizin ilk illərində Azərbaycan yalnız bu stansiya hesabına yaşayırdı. Yalnız Heydər Əliyevin uzaqgörənliyi və vaxtında atılmış addımların səmərəliyi nəticəsində Azərbaycan ayaqda dura bilmişdir.
Bugün əhalisinin sayına və iqtisadi potensialına görə Azərbaycanın 4-cü şəhəri sayılan Mingəçevir həm də ölkənin əsas sənaye mərkəzlərindən biridir. Elektrik enerjisi, qaz və buxar istehsalı, kompüter, elektron və optik məhsulları, həmçinin elektrik avadanlıqları istehsalı, qida məhsulları, iplik və tikinti materialları, həmçinin hazır metal məmulatları istehsalı, saydıqca bitib tükənən deyil. Bu istehsalların hər birinin arxasında düşünən və işləyən, qurub yaradan və işindən zövq alan insan amili var. Mingəçevir belə insanların vətənidir. Mingəçevir yarandığı bir gündən şəhərdə təhsil müəssisələrinin də sürətlə inkişafı göz qabağındaydı. 90-cı illərdə artıq Sovetlər Birliyinin dağıldığı vaxtda şəhərdə ali təhsil müəssisəsinin yaranması haqqında da artıq fikirlər səslənirdi və çox keçmədi ki, Mingəçevirdə ali məktəbin də bünövrəsi qoyuldu. Şəhərdə təhsil və ali təhsil müəssisələri, səhiyyə və istirahət obyektləri, rəsm qalereyası və tarix muzeyi, onlarla kitabxana və dram teatrı fəaliyyət göstərir. Mən ömrümün 78-ci ilini yaşayıram. 60 ilə lap az qalıb ki, səhnə fəaliyyətimi davam elədirirəm. 1968-ci ildən bugünə qədər burada fəaliyyət göstərirəm. Dahi Cəfər Cabarlının Almaz əsəri ilə ilk dəfə Mingəçevir Dövlət Dram Teatrının pərdələri açıldı. 368-ə yaxın bugünkü tamaşayla obrazın ifaçısıyam. Deməli, biz anlayırıq Cəlil Məmməd Quluzadənin yaşam dövrünün çox pis vaxtlarıdır. Amma siz, sizi biz Cəlil Məmməd Quluzadə kimi tanıyırıq. O qürur sınmamalıdır. Tamaşası yox. Duruşunuzda, gəlişinizdə. Xayiş edirəm. Karikatüralar çalkilmelidir. Molla Nesreddin bizi Müslümanlardan yazın. Bugünkü inkişaf və tərəqqi, Prezident İlham Əliyevin yeritdiyi siyasət, regionların sosial-iqtisadi inkişafı dövlət proqramı da məhz ulu öndərin fəaliyyət istiqamətinin davamıdır. Bugün Mingəçevir tək ölkənin deyil, həm də regionun idman mərkəzinə çevrilib. Kür Olimpiya Tədris İdman Mərkəzi ən müasir tələblərə cavab verən idman zalları ilə təsis olunub. İdmanla bağlı bir çox beynəlxalq konferans və tədbirlərə də Mingəçevir ev sahibliyi eləməkdədir.
Kür Olimpiya Tədris İdman Mərkəzi 1964-cü ildə fəaliyyət göstərir. Standartlara uyğun mərkəz tikildi. Otel, üzgüçülük hovuzu, idman zalı, qayıqların saxlanma anqarı fəaliyyət göstərir. MDB ölkələri içərisində ən iri, demək olar ki, şəraitə uyğun qış mövsümü üçün ən birinci Kür Olimpiya Tədris İdman Mərkəzidir. Əsasən burada qış dövrlərində MDB ölkələrinin yığma komandaları məşq toplanışına gəlirlər və burada bütün beynəlxalq yarışlara hazırlıq dövrünü burada keçirirlər. Bunlarla yanaşı Avropa komandaları da burada olubdur. İlk beynəlxalq yarış, birinci Avropa oyunları burada keçirilmişdir. Biz idmançılarımızdan çox medallar gözləyirik. Biz bu idmançıları əsasən dözümlülük, çeviklik, bütün idman növündə nə hərəkət qabiliyyəti var, bu idman növündə hamısı inkişaf etdirilir. Hamı olimpiya çempionu, dünya çempionu ola bilməz. Ancaq biz gənc nəsli sağlam, gümrah böyütməkdə bizim məşqçilərin də çox böyük rolu olur. Kür sahilindəki bu işıq şəhəri yerli və xarici turistlərin də diqqətini çəkir. Bayram tətillərində insanlar axın-axın ana Kürün sahilinə gəlir, istirahət edirlər. Dünyada ən qədim yaşayış məskəni İrixun qəbul olunur, hansı ki, o Fələstində yerləşir. İkinci yerdə Hələb şəhəri idi, 4200 il yaşından, ancaq Mingəçevir 3-cü minillikdə yaşayış məskəni olaraq salındığı üçün Mingəçevirin yaşı 4500 il götürülür. Deməli, belə olan halda Mingəçevir dünya şəhərləri arasında ikinci yerdədir. Mingəçevir şəhəri erkən tuz dövründən, yəni eramızdan əvvəl 3-cü minillikdən başlayaraq eramızın 17-ci əsrinə qədər 4 sivilizasiya mövcud olmuşdur. Şəhərin ərazisində qazıntılar bu gün də aparılarsa, 1 metr dərinlikdən bir sivilizasiya, ondan sonra 2 metr dərinlikdən 2 və dərinə getdikcə o 4 dənə sivilizasiyanı biz aşkar edə bilərik və onların da tarixi qazıntılarının şahidi ola bilərik. Mingəçevir demək olar ki, nəinki Qafqaz Albaniyasının, o cümlədən dünyanın tarixi mərkəzlərindən biri kimi qeyd olunmalıdır. Gənclər şəhəri kimi əsası qoyulan Mingəçevirin ruhu bu gün də gəncdir. Bu gün də hara baxsan, hərəkət, dinamika, inkişaf görürsən. Şəhər böyüyür, şəhər yaşayır, şəhər inkişaf edir. Yenə nurlu, yenə işıqlı.